Dünya İqlim Fəaliyyəti Samiti keçirilir və Prezident İlham Əliyev də samitdə iştirak edir və hazırda davam edir. Öncə də sizə məlumat verdiyimiz kimi, hörmətli tamaşaçılar, Birləşmiş Ərəb Əmirliklərinin Dubay şəhərində Dünya İqlim Fəaliyyəti Samiti keçirilir və Prezident İlham Əliyev də samitdə iştirak edir və hazırda biz həmən ölkəyə canlı bağlantı yaradacağıq. Bizim xüsusi müxbirimiz Şəbnəm Qurbansoy həmin samiti izləyən jurnalistlər arasındadır və o bizə ətraflı məlumat verəcək. Salam Şəbnəm, buyur, səni eşidirik. Salam Mehriban, hər vaxtınız xeyri olsun. Birləşmiş Ərəb Əmirliklərinin çilikləri üzrə çərçivə konvensiyasının tərəflər konfransının 28-ci sessiyası öz işini mərkəzindən, Dubay şəhərindən sizləri salamlayırıq. Qeyd etdiyimiz kimi, BMT-nin iqlim dəyişiklikləri üzrə çərçivə konvensiyasının tərəflər konfransının 28-ci sessiyası öz işini davam elətdirir və biz səhər saatlarından buradayıq, konfransın gedişini izləyirik və qeyd etdiyiniz ki, Dünya İqlim Fəaliyyəti Samiti öz işinə başladı və samitdə 117 ölkənin saat 11-də bu konfrans çərçivəsində dünya iqlim fəaliyyəti samiti öz işinə başladı və samitdə 117 ölkənin başçısı iştirak edir və onlar səhər saatlarından etibarən əraziyə məhz bu konfransın keçirildiyi Dubai Expo şəhərinə gəldilər və Prezident İlham Əliyev də səhər saatlarında bura yaxınlaşdı. Prezidenti BMT-nin baş katibi Antonio Guterres həmçinin Birləşmiş Ərəb Əmirliklərinin prezidenti qarşıladı və onlar daha sonra isə bu dövlət başçılarının qarşılanma mərasimindən sonra isə samit öz işinə başladı və bu saata qədər də samit hələ ki davam edir. Çox mühüm çıxışlar oldu və əsas məqsəd də təbii ki, iqlim dəyişikliklərinin təsirlərini azaltmaqla bağlıdır. Xüsusilə vurğulamaq istəyirəm ki, bu samitin əsas məqsədi təmiz enerjiyə keçid, iqlim maliyyələşməsi, təbii əsaslı həllər, sosial inklüzivlik və digər məsələləri əhatə edir. Dövlət başçıları, hökumət başçıları çıxışa etdilər və xüsusilə vurğulamaq istəyirəm ki, əsas çıxışlar Britaniyanın başnaziri Rişi Sunaka aiddir və o bildirdi ki, Britaniya məhz bu iqlim dəyişmələrinin təsirini azaltmaq üçün bu yaradılan fonda böyük həcmdə yardımlar edəcək. Daha sonra isə BMT-nin baş katibi Antonio Guterres çıxış etdi və o hazır ki, dünyanın üzləşdiyi hazır ki, problemlər barədə danışdı. Konfrans hələ də davam edir, samit hələ də davam edir və biz buradayıq, samitin gedişini izləyirik. Xüsusilə vurğulamaq istəyirəm ki, bu samitdə iştirak etmək üçün 100-dən çox ölkənin hökumət və dövlət başçıları iştirak üçün gəliblər və 70 mindən artıq şəxs bugün Dubai Expo mərkəzində bu samitin gedişini izləyir və hələ ki bizim sizə çatdıracaqlarımız bu qədər, növbəti xəbər buraxılışlarımızda daha ətraflı məlumatlar verəcək sizə. Təşəkkür edirik Şəbnəm, ətraflı məlumat üçün.